Mən əvvəllər Ossetiyada sülh məramlı qüvvələrin heyətində olmuşam. Daha sonra Ermənistan tərəfindən Qarabağa keçmişəm. Bir müddət keçəndən sonra isə yanvarın 14-də terror və təxribat törətmək məqsədi ilə Türkiyədən Bakıya gəlmişəm. Burada isə Azərbaycan xüsusi xidmət orqanları məni həbs etdi. Bunu Ermənistan tərəfindən Qarabağda döyüşlərə cəlb olunmuş Rusiya vətəndaşı olan Dubakov Eduard Sergeyeviç bildirib. Onun barəsində olan cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Məhkəmə prosesi Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Samir Əliyevin sədrliyi ilə baş tutub. Prosesdə ittiham aktı elan edilib. İttihama görə Eduard Dubakov Azərbaycanın işğalda olan torpaqlarına qanunsuz səfər edərək Kəlbəcər rayonu ərazisində hərbi təlimlərdə də iştirak edib. Dubakov Eduard Sergeyeviç barəsində Azərbaycanın Cinayət Məcəlləsinin 214.3.1 terrorçuluq, terrorçuluğu maliyyələşdirmə, 218.2 cinayətkar birlikdə, təşkilatda, habelə mütəşəkkil dəstələrin təşkilatçılarının, rəhbərlərinin və s. nümayəndələrinin birliyində iştirak etmə, 318.2 Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə maddələri ilə ittiham verilib. Hakim elan edib ki, verilən ittihamlar məhkəmə dövründə sübuta yetiriləcək təqdirdə təqsirləndirilən şəxs 8 ildən 15 ilə qədər azadlıqdan məhrum edilə bilər. Eduard Dubakov ittiham üzrə özünü qismən təqsirli bilib. Dubakov bildirib ki, atası Bakıda doğulan ermənidir. Xankəndidə və Əsgəranda qohumları yaşayır. O qohumlarla münasibətləri olduğunu, əlaqə saxladığını da söyləyib. Dubakov işğal edilmiş ərazilərdə bir neçə dəfə olduğunu da əlavə etdi. Məhkəmə prosesi iyulun 7-sində davam etdiriləcək.